Bugün bütün Azərbaycanda, dini məbədlərdə, ikinci Qarabağ müharibəmizdə, vətən müharibəmizdə şəhid olan hər kəsin ruhu anıldı, onlar üçün dualar oxundu. Dağ Yahudilərinin sinagogundayıq hazırda, burada da Azərbaycanın ikinci Qarabağ müharibəsində şəhid olan əskərlərimizin əziz xatirəsi anıldı, onların ruhlarına dualar oxundu. Həmişə sevinci ilə kədər qardaşdırlar. Amma bugünkü gündə o şəhidlərimizin qanı ilə yoğrulmuş bu şanlı qələbəni qeyd eləməmək mümkün deyil. Ona görə də Allah Teala onlara qəni-qəni rəhmət eləsin. Şəhidlik həyatın davamı deməkdir. Ona görə də Allah Teala insanları yaradanda insanlara öz müqəddəs ruhundan sevgi ruhunu bəxş eləmişdir. Məhz o şəhidlərimizin vətənə sevgi, vətən torpağına sevgisi onları şəhidlik zirvəsinə qaldırdı. Çünki ancaq onlar ölümün gözünə dik baxa bilən insanlardılar. Ancaq onlar ölümə gülümsəyərək gedirdilər. Ancaq onlar bilərəkdən nə üçün ölümə gedirlər, onu bilirdilər. Ona görə də Azərbaycan torpağının hər qarışının azad olunmasında o torpaqlar onların qanı ilə yoğrulmuşdur.